Anche se adesso la luce vedeva le cose di adesso, invece non è la base. Veramente, da oggi a sabato mi sa che la pesce che pensa che si nascosta. Poi magari, con Giuseppe Sala, Giuseppe Sala, era un po' sull'altra, Giuseppe Sala, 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 Giuse
Ərtəbdən olan həmkarı, yaşadı, o qədər mənə də yaşadı, yaşadı. Buyurun, buyurun. Спасибо, Чосов. Я очень извиняюсь, я буду говорить по-русски. Уже как-то врос я в этот язык. Мне это легче. Да вот, ну так же, как и я, немножко старше меня был. Ну и люди того поколения, которое, ну, практически ушло. Да вот этот человек, который родился в Советском Союзе, сформировался как гражданин, как профессионал, как художник. Это та плеяда людей, которые и старше, конечно, были такие, как Сардар Бахрамзадеев, допустим, Микаэль Абдуллаев. Но, в принципе, это та плеяда людей, которые основали, я бы сказал, нашу школу азербайджанского изобразительного искусства. Это люди, которые, ну, сейчас, я не знаю, может быть, есть или нет, это не очень, да, трудно сказать, но с такой отдачей, с такой любовью, с такой преданностью своему искусству, которое это поколение людей работало, это вот это уже одно. Может быть, школы не только для работы, но и для поведения тоже. Многие из поколения курсников, что ли, одноклассников, Даудова, формировались мало того, что в Советском Азербайджане, но они формировались во время войны. Это тяжелейшее время, когда человек только растет и формируется. В подростковом возрасте столкнулся с такими глобальными ужасными испытаниями, которые пережил народ, в том числе и жители Баку. Мы фактически свидетели этого страшного явления, как мировая война. Но это не помешало нам, вот видите, я уже без скромности причисляю себя тоже, это не помешало нам полюбить изобразительное искусство, ну, композиторам музыкальное искусство, нам, художникам изобразительное искусство, со всей преданностью, с такой отдачей полной, которые вот все эти люди, начиная, ну, как я уже упоминал, более старших, Микаэля Абдуллаева, Сардара Бахрамзадеева и других, эта отдача своему делу, она должна быть примером для всего поколения. Что касается конкретно Даудова, а тут Чингиз Бялин кое-чего сказал, очень мало, но это так. Во всем коллективе нашем не было человека более отзывчивого,
скорее идущего на помощь. Мы жили в одной семье, фактически в одном доме. Это в доме художника. Обязательно, что бы ни случилось, с кем-то из живущих в доме, того всегда был первым, кто появлялся с тем, чтобы помочь. Это было просто уже его личным качеством характера. Ну, несколько слов о живописи. Я говорил о живописи, можно сказать, что она в основном базируется на том, что я сказал раньше. Я сейчас бегло еще раз посмотрел работы. Это пейзажи, это городские пейзажи, это портреты, это картины, большие картины, очень добротные, очень сильные, очень, я бы сказал, ну, они навеки сделаны, мне так кажется. Это не пройдет, они, наоборот, с годами будут все ценнее и ценнее. Несколько слов хочу сказать еще о Давуде совсем с другой стороны. Вы знаете, многие его не видели молодым, но красивее мужчины трудно было найти. Стройный, сильный, он кидал гирю на грудь. Это чудо было физического совершенства. Ну, пожалуй, все. Спасибо за внимание. Сегодня вечером Арбаджан Николаевич самый лучший профессор нашего мира. Ben de burada sənətsevərlər namusunda salamlayıram. Mənə gəlir ki, 5 il bundan qabaq Dağıt Məlum sərgisi belə tep gəlib keçib ki, indi 85 il, indi 90 il gibi keçib. Çox tez gəlib keçib. Amma mən öz adımdan və həmkarlarım adından, İslamət Fahimizlərin adından təşəkkürlü bildirmək istəyirəm. Mədəniyyət Nazirliyinə və bu muzeyin direksiyasını ki, doğrudan da belə hürmətli yaşlı insanları yaddan çıxartmır, hələ ona yaşayaraq gözəl bir sərgi keçirmişdir. Davud haqqında çox sözlər demək olar. Ömər müəllim çox geniş danışdı. Mən biraz da qısaca demək istəyirəm ki, Davudun əsərləri nə qədər burada basılıqda baxacaqsınız ekspozisiya, nə qədər burada yox, nə qədər insanların evlərində var. Demək olar ki, çox adamların evlərində Davud Cazıqovun sənət əsərləri var. Onun gül silsilələri, onun Azərbaycan mənzərələri, onun kompozisiyaları. Bilirsiniz, Davud çox insanlarla ünsiyyətdə olurdu. İşlərinə hədiyyə verirdi. Cəmal, axıncı dəqiqəyə qədər mən sizə deyim ki, Davudun emanxanasına həm xarici qonaqlar, həm bizim öz həmkarlarımız gəlirdi onun yanına və ondan istəyərdi ki, bir iş alsın, bir yadigar qalsın. Mən Davud oradan da Azərbaycan mədəniyyətində, Azərbaycan müze sənətində öz dəst çıxartdı, öz yeri var. Mən arzulayıram ki, oradan da o Ömər müəllimdir ki, biz gedirik, çox az qalmış. Amma onu demək istəyirəm ki, onlar əbədi bizim yanımızda olacaqlar, əbədi qalacaqlar və onların əsərləri, bizlə yaşayacaqlar, hələ bir, həmcə də gələn nəsillər, onlar böyük nəsil edəcəklər, o əsərlər. Bir daha onları gözəl bir sərgi ilə təbrik etmək istəyirəm. Çox sağ olun, sağ olun. Təşəkkür edirəm, Çəkkar Mərim. İndi isə özürlük sözlərini Azərbaycan Xadrəsənə Əqali İbrahim demək istəyirəm. Buyurun. Çox sağ olun. Hürmətli sənəli nümayəndələri, əziz sənətkarlardan, hünkarlar. Bugün Davud Kazımın Xadrəsənə istəyirmişmiş. Mən gələm istəyirəm ki, Davud Kəzmir, Azərbaycan mədəniyyəti müzesinin həmkarının köpüyü qoyan rəssamlardır. Və bir məsələyə baxanda elə bir sənətkardır ki, həmkarının bütün sahələrdə, bütün janrlarda işləyir, etüdlər, mənzərələr, məsələlər, böyük həcmli, çox figürlü əsərlər yoxdur. Mən xarəkdə olan çox gözəl, maraqlı, tırmazlı sənələr görəndim. Və gedir, məsələn ki, bu bir sənətkar kimi, o öz nəsihəti, o sevdiyi
hissettiğini onlar. Dünya da dünyada giden prosesler onu gösterdi. Böyle de hissettiler. Böyle de teşekkür istedarlı insanlara bizim ihtiyacımız var. Çünkü oraya doğru bir gün muhasil sene değinen bir şey. Onlar hem de biz götürsek tüm muhasil uygulamadan sonra olan başlayacağız. Sadece bizi izin yaşamak. Ama ne diyebilirim ki, yavrum tarafı okuması meşgulada olan yaratları sene evvelki olarak yaklaştırdı da şimdi ben ümumiyetle klasik sene geleceğine yaklaşık. Hamza çok sağ olun, sağ olun. İlginç bir şekilde burada onun oğlu Acil Bey'le bir kitap edilmesini onun öz meselesi, onun öz önleri olan bir aspekti, onun sebebi çok zor insan. Teşekkür ederim Hamza, bildiyse verdik. Davut Mehmet'in oğlu, böyle oğlu, Mehdi'ye söz vermek istedim. Buyurun. Ben bir iş görevlerimizin de sağlığı veriyorum. Çok sağlıklı değil. Atamiyana ailesi, kendi sıkıntıdan bizden bu sağlıkla iştirak ediyorsunuz. Ben bir iş görevde Azerbaycan Medeniyet Nazirliğinden işte şokum bizi bir de reis değildim aile adımda. Medeniyet incesi de tanımıştı bize yeni direktör, kuvvetli çiftçiler onunla ziyareti çok olur bu serginin taşlarında, Belediye Gözler Sergi'nin taşlarında. Burada çıkış edilen yoldaşlar, evet, böyle Azerbaycan Ülçesi ve Akademiyası, bu direktörü ve Akademiyası, bu nedenle olan Azerbaycan Ressamlar İttifakı'nda kantinleri ve kuvvetli halinde sağlamdan ve çok sağ olun Azerbaycan insanları vardı. Doğru bir ülke sergiler az olmuyor. Ben bir şey olmayı isterdim. Birisi burada dediler ki başlar 5 yıldır beraberler atalım burada sergisi keşfetmişti. Sergiden sonra biz yalnız evde yığıştı. Anam vardı da adı hastaydı ve gelebilmedi sergiye. Ben orada danışıldım dedi geçti ve anam soruştu ya şimdi diyebilirim ki ben dedim orada yad edeyim o diyeyim. Ben çok dert oldum çünkü hakikaten hiçbir o vaktadan bir dünya denemedi, onu hatırlamadı. Hemen isteyen bugün, anamın Tümüle Hanım'da bir gün biz burada yad ediyoruz. Çünkü atamın ömründe, davranın verdiği ömründe onun rolü az eğlenir. Biz bizden bayağı, anam evden bir adındaydı. Ama bu yaratıcı insanlar, ben özüm de Babacan'da anlattım, var onun sahibi. Onlar rahat işlemeyi için, serbest yaratma için onların evde rahatlığı olmalıydı. Ve bu rahatlığı anam atan için temin edebilmişti. Belki buna göre o öz hisleri, öz tablolarında, öz hayat tarzında bana eksik edilmişti. Onlar uzun ömür sürmüştüler. El ele verip o uzun hayat yolunu geçmiştiler. Ve kısmet böyle oldu ki atamın ömründen sonra 7 ay bekarından yaşadım. O da bu dünyayı terk edeyim. Ve ben böyle düşünüyorum ki o atasız artık yaşayabilmezdi. Ben böyle alışıp düşünüyorum. Ben de diyorum ki onların ruhu bir gün şarttı. Belki de burada dolaşır. Ben de istiyorum ki Allah onlara rahmet eylesin. Kabirlerin nurla dolsun. Ve bir de sizlere ben öz teşekkürümü bildirmeyi istiyorum. Çok sağ olun. Birisi Tavuk Bey'in yeni bir derslerindeki sözle onun hikayatını demek çetin değil. Ben sizi davet ettim. Onun senetleri, eserleri, özleri Tavuk Bey'in hakkında çok teşekkür ederim. Buyurun, ben sizi davet edeceğim. Akşamınız xeyir Mehdi müəllim. Bugün Davud müəllimin sərgisində iştirak edirik. Bu barədə nə deyə bilərsiniz? Mən əvvəla öz təşəkkürümü bildirmək istəyirəm. Toplaşanımızın
tanışlarınıza, yaxınlarınıza, sənətsevərlərə, ümumiyyətlə Davud müəllimi tanıyanlara, onun tələbələrinə, onun həmkarlarına. Bu hər bir yaradıcı insanın həyatında, xüsusilə də ressamların həyatında bu sərgi həlledici olur. Çünki bu sərgi bir növ hesabatdır. Hesabat ictimai qarşısında, hesabat ölkə qarşısında və ilk növbədə mən belə düşünürəm ki, insan özü öz qarşısında bu hesabatı verir. Yəni, deyə bilər ki, mən müəyyən mərhələ keçdikcə neləri əldə edə bilmişəm, nəyə nail ola bilmişəm sənətdə, incəsənətdə, ümumiyyətlə həyatda. Və bu atamın, əfsuslar olsun, onun həyatı vaxtında bir neçə sərgisi olub. Amma 90 illiyə qədər gəlib çatmadı. 89 yaşında həyatını dəyişdi və əfsuslar olsun ki, 90 illiyi ilə biz hazırlaşırdıq onun yubiley sərgisini keçirir. O görmədi o sərgini, ona nail ola bilmədi. Amma biz özümüzə borc hesab elədik ki, ondan sonra bu mütləq sərgini keçirik ki, cəmaat, xalq, sənətsevərlər, rəssamlar, cavanlar, tələbələr, onlar görsünlər, bilsinlər ki, belə bir rəssam yaşayır, belə bir yaradıcı şəxsiyyət onların müasiri olur və neyləri əldə edə bilmişdi, hansı tabloları, həyatı, ümumiyyətlə gerçəkliyi öz tablolarında necə təsvir edə bilmişdi, necə əks etdirə bilmişdi. Bax, bu məqsədlə biz çox çalışdıq, baxıb bu sərgi baş tutdu və bugün də siz bu sərgini görüb izləyə bilirsiniz, iştirak edə bilirsiniz. Bəli, Davud müəllim Azərbaycan rəngkarlığının korifeylərindən biridir. Onun haqqında kifayət qədər məlumatımız var. Mehdi müəllim, siz öz haqqınızda danışın. Bizim jurnal tanış olaq jurnallardan. Öz haqqınızda. Mən özüm şərqşünasam. Yaxşı. Bakı Dövlət Universitetində çalışıram. Şərqşünaslıq fakültəsində İran filologiyası kafedrasının müdiriyəm, ilmlər doktoru, professor. Ömür boyu mən İran şünaslığına məşğul olmuşam, nizami şünaslığına. Ümumiyyətlə, şərq ədəbiyyatlarını tədqiq eləmişəm, müqayisəli ədəbiyyat şünaslığına. 11 kitab müəllifiyəm, çoxu əsərlərim, 200-ə artıq məqaləm işin üzü görür. Və mən də çıxışımda da qeyd elədim, yəni mən bu yaradıcılıq sahəsində uzaq deyiləm. Yəni, alim də yenə də bu yaradıcılıq şəxsiyyətdir. Onların həyatı həm rəssamların, nə bilim, artistlərin, sənətşünasların, onların peşələrində oxşarlıq mövcuddur. Çünki bunlar yaradıcı insandırlar. Bunlar yaradıcılıqla ilk növbədə məşğuldurlar. İstər elm sahəsində, istər rəssamlıq sahəsində, istər sənətin digər sahələrində və mən də ömür boyu çalışmışam ki, əlimdən gələni eləyim, nəsə bir araşdırım, nəsə bir töhfəmi bu İran şünaslığa, ümumiyyətlə Şərq şünaslığa təqdim edin. Çox sağ olun, Mehdi müəllim. Buyurun. Salam, Ziyadxan müəllim. Bayaqdan kimi dindirirəm, hamısı Davud müəllimin yaradığından danışanda eklektikadan bəhbir olur. Siz nə deyə bilərsiniz? Eklektikadan? Eklektika? Bəli, bəli, eklektika. Mən düşünürəm ki, Davud Kəzmovun yaradığında eklektika ifadəsini dilə gətirmək günahdır. Mən düşünürəm ki, bugünkü sərgi Azərbaycan rəngkarlığında mövcud olan realizmin bayramıdır. Yaxşı. Çünki ümumiyyətlə sənətin inkişaf yolu, yaradığı rəssamın inkişaf yolu realizm ənənələrinin yerlənməkdən keçir. Müəyyən müddət rəssam ona doğru çalışır, nail olur və sonra elə bir mərhələ yetişir ki,
o həmin o əldə etdiyi vərdişləri təhlil etməli olur və gördüklərinin öz münasibətini bildirməyə məcbur olur. Mən düşünürəm ki, çox vaxt rəssamlar həmin bax o nəticəni çıxaranda müəyyən qədər başqalaşırlar. Yəni, o mövcud olduğu, topladığı realist ənələrdən bir qədər uzaqlaşırlar. Yəni, realizm ənələsinə yiyələnmək və onun içində qalmaqla realizmin bədii prinsipini bu dərəcədə genişləndirmək və düşünəndə Azərbaycan rəssamları çox az adama nəsib olur. Və düşünürəm ki, Davud Kəzlovun ən müxtəlif janrlarda yaratdığı əsərlərdə realizm özünə məxsusdur. Onun qədər rəng duyumu var, kompozisiya qurmaq istedadı var və istənilən janrlarda uğurla sənə yazdım. Mən düşünürəm ki, Azərbaycan rəssamlığına əbədi hesablı sənətkardır və onun əsərlərini də zaman-zaman həmkəri görmürdür. Ziyadxan müəllim, Azərbaycan sənət şünaslığında siz ən mötəbər şəxsiyyətlərindən biridir. Yəni ki, Kazımovun yaradılığında ekleksikadan söhbət gedə bilmir. Bunu demək istəyirdiniz. Yox, mən yəni o yanlışlı kimisə savadsız bir fikirdir. Yaxşı. Bəlkə də qərəzli bir fikirdir. Yəni, Davud Kazımov realist gerçəkçi bir rəssamdır. Yəni, realizm ənələrinə yiyələnən və onun bədii imkanlarını genişləndirən bir sənətkardır. Yəni, bunun realizmi çoxları kimi soyuq, quru, donuq realizmdir. Əksinə, onun malik olduğu bədii imkanlarını, bədii imkanlarını genişliyini göstərə bilən bir yaradılıqdır. Ona görə də Davud Kəzmovun yaradılığında hansı ekleks qarşılamaq çox yanlış fikirdir. Çox sağ olun, Ziyadxan bəy. Axşamınız xeyir, Fəxrəddin bəy. Axşamınız xeyir. Bugün Davud müəllimin yubiley sərgisindəyik. Bəli, Davud müəllimin yubiley sərgisi, Davud müəllim müəllim olub 84-cü ildən 88-ci ilə qədər. O çox gözəl valideyn bizim üçün olub, çox gözəl müəllim olub. Çox bizə göstərişlər verib. Yəni həyatda 13.000 gözəl müəllimlə görmüşəm. Üz kəsirəm, harada müəllimimiz olur? İnstitutda qoxmuşam mən. İnternet üstündə bizə dərs deyəndə bizim müəllimimiz olur. Rəşkarov müəllimlə olur. Çox gözəl müəllimimiz olur, özə gözəl insandır yəni. Özənin gözlülüyü qədər də gözəl müəllim olur. Çox gözəl Azərbaycanın rəşkarları, yəni onun uzaq nədəncilərindən çox böyük tərbiyə alırıq. Hər bir hərəkətindən. Gözəl müəllim. Allah ona rəhmət eləsin, ruhşad olsun. Fəxrəddin müəllim, bizim jurnal Tanış Olaq jurnalı adlanır. Odur ki, özünüz haqqında bir bağlıca məlumat versəz, razı qalaram. Mən özüm uzun illər, nəsə, Türkiyədə işləmişəm, başqa sonra gəlmişəm burada. 2007-ci ildə İnsan Üniversitetində müəlliməm. Rüzaq Rəcalı müəllim, Yoğan Baş müəllimiyəm. Yəni ona görə Davud müəllimə mən təşəkkürümü bildirirəm ki, o mənə necə gözəl müəllim olursa, mən də eyni, onun kimi çalışıram elə bir müəllim olur. Fəxrəddin müəllim, özünüz haqqında, uşaqlarınız haqqında, nəbələriniz haqqında, bax belə məlumatda. Özüm haqqında danışım ki, mən rəssamım. Yaxşı. Nə deyək də, mən Davud müəllimə başlamışım. Çox sağ olun, Fəxrəddin. Sağ olun. Добрый вечер, Наиля ханым. Сегодня мы с вами на выставке Давуда Кязымова. Какие у вас впечатления? Ну, я Давуда Кязымова знаю очень давно. Дома художников я там родилась. С детства видела этого художника, знакома со всей семьей. Мне очень нравится его работа. А как специалист? И специалист хороший. Я имею в виду вас. Я? Именно. Я как специалист. Я художник тоже. В Академию художеств преподаю за кафедру живописи, доцент. Где? В Академию художеств. Понятно. Пример Гасанович. Понятно. У вас были свои выставки? Были.
Axşamınız xeyir, Oktay müəllim. Axşamınız xeyir. Sizi Azərbaycan sənətində görkəmli rəssam, görkəmli sənətşünas kimi təqdim edirlər. Bugün sizinlə Davud Kazımovun sərgisindəyik. Bu barədə nə deyə bilərsiniz? Çox sağ olun. Deməli, bugünkü sərgi doğrudan da son vaxtlar keçirilən sərgilər arasında bu sərginin də özünə məxsus müstəsna yeri var. Ən əsası budur ki, Davud müəllim bizim müəllimimiz olur. Sənəti öyrənməkdə bizə həmişə kömək olub. Onun göstərişləri, onun tövsiyələri həmişə bizim başımızın üstündə olur. Biz həmişə Davud müəllimdən fəxrlənmişik, bizə bir müəllim kimi, bizə bir böyük bir ustad kimi. Sərgi haqqında mənim fikirlərim belə ola bilər ki, mən nə deyə bilərəm? Tələbə öz müəllimi haqqında ancaq müsbət təsiratlar verir. Yaxşı. Sərgi çox gözəl, çox təqdirə layiq. Bu işlərin çoxsunu mən rəhmətli Davud müəllimin sağlığında görmüşəm. Müxtəlif sərgi salonlarında, onun emiratxanasında biz dəfələrlə olmuşuq. Sərgi çox gözəl sərgidir. Azərbaycanımızın incə sənətinin inkişafında Davud müəllimin özünün xüsusi yeri vardır. Mən bunu bir Davud müəllimin tələbəsi olaraq tam inamla deməyə ixtiyarım var. Sərgi çox gözəl sərgidir. Tamaşaçılar hamısı sərgini çox böyük, sərgiyə çox böyük dəyəri verdilər, qiymətləndirirlər. Doğrudan da o dövrün rəssamlarının əsərləri tarix boyu həmişə örnək olmuşdur və həmişə də örnək olaraq qalacaqdır. Biz belə ustadlarla həmişə fəxr edirik və fəxr eləmək bizim insanı borcumuzdur. Oksan müəllim, bayaqdan kimi dindirmişəm? Hamısı Davud Kazımovun yaradıcılığında eklektikadan məşhurlar. Yəni ki, necə görüb foto kimi əks etdirib. Sizin mövqeyiniz? Mənim mövqeyim, belə ki, Davud müəllimin əsərləri... Yəni, nə fantaziya var, nə başqa şey var, hələ görüb... Görüb, çəkib, bu biraz realizm tərzində, realizm işlənilmiş əsərlərdir. Realizm üslubu rəssamlıq sənətində özünə məxsus yer tutmuş bir incəsənət növüdür. Realizmin özünün də çalarları, özünün ahəngliyi, özünün müxtəlifliyi, özünün çox çətinlikləri də var. Yəni, realizm əsərləri yaratmaq da rəssamın özündən çox böyük bir zəhmət, çox böyük yaradıcılıq tələb edir. Bu nöqtəyə nəzərdən bu anlamlar Davud müəllimin əsərlərində bir şam işığı kimi bir şax işıqlanmışdır və öz yerini göstərmişdir. Yəni, bu doğrudan da belədir. Yəni, gələcəyə baxan əsərlər? Bəli, gələcəyə bu illər ötdükcə, əsrlər ötdükcə bu əsərlərin baxımlığı daha da genişlənəcəkdir. Bu tarix vaxt tələb edir. Vaxt keçdikcə bu əsərlərin dəyəri daha da bilinəcəkdir. Çox sağ olun, Oktay müəllim. Siz də sağ olun. Təşəkkür edirəm. Sağ olun.